Mən öləndə məzarımın üstünə Şəb-i Hicran şeirimi yazarsınız. Toxunmayıb lal sükutun şəstinə, ruhumun səsinə qulaq asarsınız. Bir an nəfəs alıb şeirlərimlə düşərsiz ruhumun həsrət yoluna. Açardım yolları öz əllərimlə keçim mələklərin sağı soluna. Kimsə söz açanda kitablarımdan soyuq baxışlarla dönüb süzərsiz. Qalaq qalaq qalan kitablarımdan məzarım üstünə çələng düzərsiniz. Acının, şirinin fərqi yoxdur mənə, təkcə şeirlərim bilir doğrusu. Bir qadın itirdim, o da çox mənə, nə vaxt tapmışdım ki, çəkəm ağrısı. Tanrının quluyam, haqqın yolunda, bir cənnət rayəli uyğudayam mən. Günahsız körpəyəm, məzar qoyam.